olan bazı birilerine yaxşı oldu, bazı birilerine yok. İndi şükür, zərəl yok. En yadda kalan hansı xoş xatirələr? O xatirələr ne bileyim vallahi. Bağlılık çok yarandı. Bağlılık oldu insanlara. Kimye xeyir elədi, kimi toy elədi, şənləndi. Bak belə. Ben 23'te gözlətim nədir? 23'ü deyirəm yani biraz da daha yaxşı olsun. Salamatçılıq olsun. Məsələn, daha yaxşı deyəndə nəyə nəzərdə tutursan? Nəylə ucuzluq olsun. Deyirlər pensiyalar artacaqdır. İnşallah qoyarsın. Dolanışıq yaxşı olsun. Kemocir bəsə, oraya təsir o çıçıl ki, me ძალიან დიდი პრობლემები გადავიარე. ონკოლოგიური ვარ, რუსახკარო, უპატრონო. ხო და კირით ცხოვრობ და აი ესენი გავაკეთე იმის გულისთვის, რომ გამოვიდე, რომ ურის ფული მქონდეს და სავანტყოფოში გზის ფული მქონდეს. ბინა კირით ვარ. მადლობა მერიას, რომ მეხმარებიან. Ano gəxmarəbiyan, xo? İyi, məxmarə. Zogadad rogori iqos, kuen 2022 cəli. Ola peri kargay. Ay, 2023 cəls rəsəlo debit, əxla. Net ay erti binamum, çın şuara peri. 2022 cəl, yani nə tər deyim sana, bahalıqdır. Bir şey ala bilmirik. Aldığım pensiya dərmənə gidir. Yeməyimi çatdıramıram. Aldığım pensiya mənim dərmənəmə gidir. Yoldaşım saat ağır xəstədir. Ona çatdıram verəm. 300 manat ona alıram, 300 manat özümə, 600 manat onun dərmənə zorla çatdırıram. Yeməyimə çatdıram verəm. Və 2023-cü ildə gözləntin nədir? Onu da gələcək göstərər. Gələcək göstərər. Nə deyim ağırlığını? Meriya nədir bu yollara niyə baxmır? Milləti çəri yıxsın, bizim dalverimiz getmir, ölür. Bu meriyə hamısı niyə baxmırlar? Bu eşdə maşınlar gedəmir, gəzəmir. Milləti çəri yıxsınlar. Biz də burada alverimiz getmir, sata bilmirik. Cücənin qiyməti neçə? Neçəyə satırsınız? Cücənin qiyməti daha 15-ə satırıq, 14-ə satırıq. Satamırıq, xalq gəlmir içəri. Eşdədir bazar. Millət aha maşınlar bir gör nə gündədir, yollar. Xalq girəmir, çıxamır. Elə bir şey olar bu yəhsizlikdir mi? Gözəl bazarımız var, bazara yığılsın, millət bazardan uzaqlar. Belə iş olar mı? Zəliyən qargı yığı, o zəliyən qargı da. Əxlaq idi, pensiyəb satırılmaq əbski idi, zəliyən qargı yəri. Zəliyən... Əyəkən krizisi yəri, o oriyyətəs onda orçası, siz qolapərmə möyümət, əsk pənzərə qoray. Möyümət, amagram ara uşaz, ra uxot, xanisiyə xanasiyə. Nə xatirəmiz olacaq, öyləmək, bütün günü işləyirik, bütün günü çalışıyırıq pazarda. Çarşımanla zulümdə qalmışıq. Ona görə ki, bazar deyirəm, işlədi, bizə problemim odur. İçəri girən yoxdur. Nə gözləyəcək, yaxşılıq gözləyirik belə. Hamıya xoş gəlsin 2023-cü ilimiz. Xoş gəlsin, hamımıza belə axırımız yaxşı olsun. Xəstəlik olmasın. Əmin amanlıq olsun. 2022-ci il mənim üçün ən uğurlu illərin ən uğurlusu olduğunu görə ki, iki nəfərim mənim Polşada, biri Lex, Pozdanda, hansı ki dünyada üçüncü yerdədirlər, ulduz sifarı seçdirdiklərinə görə həmən komandı deyəli Lexə seçim yolundan düşdü. Ondan başqa İlkin Əhmədov, o da Polşanın ikinci liqasında qapçı kimi fəaliyyətini davam elətdirir. Yəni, mənim üçün ən uğurlu illərdən biri oldu 2022-ci il. 23-cü ildə mən uğurlu gözləyirəm. Yaxşı, hamı üçün əminəmanlıq olsun, müharibə olmasın, dava olmasın, millət qırılmasın, pandemiya olmasın və mən uşaqlarım da Allahın köməri ilə bu uğurları davam eləsin. 2022-ci il ümumiyyətlə mənim üçün qalmaqallı oldu. Məsələn, Ukrayna-Rusiya müharibəsi oldu. Ukrayna-Rusiya müharibəsindən əlavə öz ölkəmizdən danışaq, öz ölkəmizdə bir çox problemlər oldu. Məsələn, köhnə prezident Saqaşvilinin ölümlə üz-üzə qalması, insanların ona dəstək verməməsi və yaxud da belə deyək də. Yəni, Marnoğlu da nəzərə alsaq, Marnoğlu 2022 mənim üçün yollar yadda qaldı. Yolların hələ də qayrılmaması, söz verib qayrılmaması. İnşallah 2023-də yaxşı büdcə olar Marnoğlu büdcəsi, nə bilim, bələdiyyə büdcəsi. Yaxşı olar. Mənim üçün biraz problem yarandı uşağa görə. Qarşısını almaq lazımdır.
bəzi şeylər çəkmək lazımdır ölüm. Mən öz xalqla nə işim var? Mən özümə cavab deyirəm. Mənə çox olan bu falan çəkdi, çəkmək, mənim interesim deyil. Qarşını almaq lazımdır, vəsə. İndi uşaqlar 15-16 yaşındakı çəkir. Xeyir ola çəkməli, nəyə görə? Hökumət cəzalandırsın da, satmasın. Bəzi şeylər qarşısını alsın uşağın. Uşağı da şey eləyirsən, sıra zəng eləyir, belə hökumət elə bir qanun varmı ki, nə ata uşağına söz deyə bilmir. Deyə bilər, hər şey eləyə bilər.